Hüseyn Cavid. İblis. İblis, mələk, ixtiyar şeyx, ağsaqqal bir sövmənişin, xavər, ixtiyarın torunu, Arif, pərişan saçlı, sadə geyimli bir gənc, Vasif, könüllü bir türk zabiti, küçük zabit, Vasifin qardaşı, Rəna, son dərəcədə gözəl bir şəfqət həmşirəsi, İbn Yəmin, 45 yaşında qaraşın bir ərəb zabiti, yaralı zabit, Rus ordusuna mənsub bir gənc, zənci çavuş, İbn Yəmənin xidmətçisi və bir nəfər məiyyət əskəri, Teyf, Rənanın məqtul babasının xəyalı, Elxan, zabit, zabitlər, əskərlər, haydutlar, rəqqaslar, çingərlər, teyflər, çalğı tağımı və s. Bağdad civarında ağaclıq, mənzərəli bir güşə, bir tərəfdə dışarısı yeşilliklərlə muhat bir çardaq, içərisi həsirlə döşənmiş sadə bir gülbəcik. Gülbənin iki pəncərəsi sağda, solda və qarşıda birər qapısı var. Taxçada bir taqım kitablar nəzərə çarpar. Avqust ayının ikinci çağı. Pərdə açıldıqca Arif bir tərəfdə, taxta bir karyola üzərində əlinə təkyə edərək uzanıb düşüncəyə dalmış. Səhnə qaranlıq, ətrafda göy gurultusu, şimşək çaqqısı, tramper sədaları, top, tüfəng, bomba partlayışları. Qarşıda səhnənin niyyətindən iki böyük göz atəşlər, alevlər içində dəhşətli bir müharibə təsvir edər. Bir qaç zabit əldə durbin müharibə komandası ilə məşğul. Gözlərin birində iblis, digərində mələk görünür. Gürültüdən sonra sükut. Dəryalərə hökm etmədə tufan, səhraları sarsıltmada vulkan, sellər gibi akmaqda qızıl qan, canlar yaqar, evlər yığar insan. Ya Rəbb, bu nə dəhşət, nə fəlakət. Ya Rəbb, bu nə vəhşət, nə zəlalət. Yox kimsədə insaf-ı mürüvvət. İblisə mi uymuş bütün bəşəriyyət? İblisin müstəhsi və sürəkli qəhqəhələri ilə bərabər yenə göy gürültusu, top sədaları başlayır. Sonra sükut. Toplar veriyor aləmdə dəhşət, dəhşət, qopuyor sanki qiyamət, yağmur gibi göydən yağar ateş, ateş, qaralar, dalğalar ateş. Ya Rəbb, azacıq lütfi inayət, qəhr olmada artıq bəşəriyyət, başdan başa hep yur üzü vəhşət, iblis ilə həmrəngi siyasət, gözlər qapanır, səhnə aydınlaşır. Arif. Dünyaları yoxdan yaradan ey ulu tanrı, ey xalq-ı hikimət, duyduqca düşündükcə olur qəlbimə tarı, bin şübhəli illət, duyduqca əvət pərdəli hikmətləri hər an, bin dürlü həqiqət, bin dürlü müəmmalı həqiqət bana xəndan, həbsində də zülmət, bülbüllərin əlhanı çiçəklərdəki əlvan, ya şölə-i ərcam, olmaz şu bənim çıldıracaq gönlümə əl-an, bir mənbə-i ilham, ey varlığı yox, yoxluğu vardan daha dilbər, ruhum səni izlər, lütf et, o gözəl çöhrəni bir bana göstər, könlüm səni özlər, uydum da peyğəmbərlərə, qanunə katibə, duydum yenə qəsvət, başdan başa həp qəhr-ü qəzəb, tövbə inabə, həp zəfə əlamət, hər fəlsəfə bir vəlvələ, həp taxtı xəyalət, yox rəhbər-i vicdan, sənsiz doğamaz qəlbimdə vicdanıma heyhat, bir şölə-i irfan, en gəl bana, yaxud bəni yüksəklərə qaldır, gəzdir qonağında, yerlərdə süründüm, yetişir göylərə qaldır, dindir qucağında, qaldır bəni bir seyr edeyim, xoşmu, gözəlmi, cənnətdə mələklər, qaldır bəni ta görməyim insandakı zülmü, bax yer üzü inlər, ya Rəbb bu cinayət, bu xəyanət, bu səfalət, bulmazmı nihayət, insanları xəlq etmədə var bəlkə də hikmət, iblisə nə həcət. Yorğun və düşüncəli bir halda iskəmləyə oturur. Dərhal səhnənin işığı azalır. İblis, sürətli və istehsalı qəhqəhələri ilə yerdən, alevlər içindən çıxar, ulduzlu və parıltılı ətəkləri hərəkət etdikcə atəşrəng sima və əlbisəsi parlar. Arif, bana bax, sən dəmi ehvalimə qapıldın, biçarə çocuq,
sən dəmi iblisə taqıldın? Dahilər ulul əzm nəbilər belə bəndən, heç vəclə təxlisi giriban edəməzkən, daim bəni təhqir edərək əyləniyorsun. Hep söyleniyorsun. Bir gün gələr əlbəttə şu izan ilə sən də, bacizə olursan qoca iblisin əlində. İblis o böyük qüdrət, o ateşli müəmma, bir gün səni də kəndinə eylər kölə amma, heyhat olamaz dərdünə bir kimsədən imdad, imdada qoşar, qoşsa fəqət ah ilə fəryad. Ridasının ətəklərini Arifin üzünə sürər, lübalı qəhqəhələri çəkilib gedər. Səhnə aydınlaşar. Arif şaşqın, sinirli, tevri ilə saçlarını qarışdırır. İçəri girməkdə olan ixtiyara həyəcanlı bir müstərib. Gəl bana, gəl eylə bənim dərdimə çarə. İxtiyar. Oğlum, yenə dərdin neymiş? Söylə nə çarə? Arif acı təbəssümlərlə. Yar beynimi, aç qəlbimi, eyvah açamazsan, qaç bəndən uzaqlaş, hayır əsla qaçamazsan. Mən çılğınam artıq, bana yaxlaşma, kənar ol, gəl qaçma, hayır, dərdimə lütf et də, dəva bul. İxtiyar. Oğlum, mədəni aləmi nifrətlə bıraktın, gəldin şu cədəlsiz bədəvi aləmə çıxdın. İnsandakı haqsızlığı, zülmü unut artıq. Qəlbindəki nifrətləri, vəhşətləri yığ. 100, 1000 deyil iblisə uyan, həp bəşəriyyət etmiş bugün ev yığmağa, qan içməyə adət. Arif, unut, oğlum unut artıq bəni dinlə. Sən kəndini məhv eləyəcəksən bu gedişlə. Arif acı qəhqəhələrlə. Mümkünmü unutmaq, dayanılmaz buna əsla. Əsla dayanılmaz şu böyük vəhşətə zira. Yalnız deyil insanlara, vəhşilərə sorsan, onlar belə insandakı vəhşiliyə heyran. Göyə doğru sinirli və həyəcanlı. Bilmirəm şu cinayət, şu xəyanət, şu fəlakət bitməzmi ilahi? Bu qədər səbrə nə hacət? Çılğın. Ver bir buyruq, ver də cəhənnəmlər açılsın, coşsun bütün ateşləri dünyaya saçılsın. Yaksın da şu zalim bəşəriyyatın yurdu yıkılsın. Həp yeryüzü bir ah olaraq göylərə çıxsın. Bu sırada dəhşətli göy gürultusu başlar. Gürultu ilə bərabər iblisin şiddətli qəhqəhələri eşidilər. İxtiyar məyus və düşüncəli bir halda qülbədən çıxar. Arif əli alnında olaraq gürultulu və qəhqəhələri dinlər. Eyni zamanda səhnənin işığı azalır. İblis Arifin qarşısına keçiverir. Arif fəsini qoyaraq şaşqın. Kimsin, nəçisin? Söylə nədir fikir məramın? Nereden geliyorsun, neymiş şöhreti namın? İblis məğrur qəhqəhələrlə. Hep xalqa təsbih idi, təhlil idi verdim. İlk önce melekler beni tekdis ediyordu. Adem gibi bir saygısız ahir leke vurdu. Alçalmadı, yükseldi fəqət şöhrət-i şanım. Allah ile bir zikredilir nam-ı nişanım. Arif. Artık yetişir, anladım, izaha ne hacet? Qarşımdakı iblis imiş. Eyvah, nə dəhşət. Hep qəhr oluyorkən şu cihan xain əlinlə, bilməm nəyə gəldin bana söylə. İblis. Baktım əziyor ruhunu hep qeydi əsarət. Gəldim edəyim ta səni hürriyyətə dəvət. Baktım səni məhv etməkdə bin dürlü xəyalət. Gəldim verəyim qəlbinə bir nuri həqiqət. Arif. Uymam sana, hər mələtin bəncə əyandır. Dəf ol da get azgınları, sapkınları qandır. Hürriyyətdə əsla bəni sən irdirəməzsin. Bir zülmət ikən nuri həqiqət verəməzsin. İblis. İstehza və qəhqəhlərlə. Lakin bu xəta. Ateşi zülmət sanıyorsun. Sən arif ikən halbuki pək aldanıyorsun. Zülmət değilim. İşte benim her sözüm ateş. Ateş, özüm ateş, yüzüm ateş, gözüm ateş. Arif. Ben nura fəqət talibim, ateş nəmə lazım? İblis. Ateşsiz inan nur olamaz sabit-i qaim. Ateş, güneş ateş, bəşəriyyat bütün ateş. Hər bir hərəkət, məbdə-i xilqət bütün ateş. Zərdüştü düşdün, fəlsəfi fikrin dəhası.
Hep ateşe tapdırmaq idi zülmey nasib. Yalnız bunu dərk etdi o əllamə-i məşhur. Yalnız o böyük baş şu böyük kəşflərə məğrur. Arif sinirli. Məhv olsa da həp bənliyim uymam sana, dəf ol. İblis Durmam, gedirəm. qəhqəhə ilə çəkilir. Haydi çəkil, işte açıq yol. Fəlsini bir tərəfə atıb əsəbi hallar keçirir. Səhnə aydınlaşır. Xavər gəlir, həyəcan və talaşla. Söylə Arif, aman nə oldu yenə? Yenə kimlər göründü gözlərinə? Sorma, hiç sorma, Nazənin xavər. Beni məhv etdi bu izdira, bu kədər. Onu qolları arasına alır. Sən də olmazsan heyhat, beni bir gündə boğar şu qanlı həyat. Ah, o gözlər bilir misin ne diyor? Nə deyir, söylə. Ruhu cəzb ediyor. Söylüyor eski hatıratı bana. Ətrafa. Sanki qarşımdadır gözəl Rəna. Bana bak, səndə gizli bir söz var. Onu hiç sorma sevgilim. Qəddar. Bu sırada İxtiyar ilə bərabər İbn Yəmin, Rəna, Zənci, Çavuş və bir neçə əskər əlində ufaq bir çanta daxil olurlar. İbn Yəmin səmimi bir tevri ilə əlini İxtiyarın omuzuna qoyaraq, Möhtərəm İxtiyar, nasıl keyfin? İxtiyar, Hiç qəmim yok. Var olsun İbn Yəmin. İbn Yəmin, alnının tərini silərək, Pek sıcak. Hem de yol bugün pek uzak. əskərə. Çabuk ol. Haydi koş atlara bak. Əskər çantayı bir tərəfə buraxıb çıxar. Arif diqqət və heyrətlə ətrafa baxır. O Rəna, Nazənin afət. Yenə bir şey mi oldu Arif? Evet. Rənaya yaxınlaşaraq. Söylə, Rəna mı isminiz? Rəna Arifin əlini sığar, heyrət və sevinclə. Arif. İbn Yəmin Arifi süzər ətrafa. Bize bir engel olmasın şu herif. Arif. Bu geliş əhv edersiniz nereden? İbn Yəmin məğrur və laübalı. Səni hərbdən, mücadilədən. Arif acı təbəssümlə. Bir fəzalətsə öldürüb ölmək, canavar bizdən əşrəf ola gərək. İbn Yəmin istehzalı qəhqəhələrlə. İşte bir söz ki, büsbütün yanlış. Yaşamak istemiyor musun çarpış? Hərbe koş, hep vuruş. Ya əz, ya əzil. Onsuz irmək murada pek müşkül. Arif istehzalı və əzici bir təbəssümlə. Doğru, pek doğru bir düşünce evet. İşte her əskər, işte her millət. Bugün olmakla hep bu fikre şərik, hiç çekilmez fəqət bu sərsəmlik. İxtiyar onun qolundan tutaraq. Arif, oğlum, bırak münaqişeyi. Gel işim var seninle. Sağ tərəfdən çıxırlar. İbn Yəmin ətrafa. Ah, ne iyi. Rənaya. Şu herif filosof mu ya deli mi? Sanki hep cehildir bunun elmi. Rəna. Bəslənir hər könüldə bir duyğu. Nə yaparsın? Onun da məsləki bu. İbn Yəmin. Bu da meslek midir nedir bilmem. İşte bir kecnəzər, zəki sərsəm. Xavərin yüzündə naməmnun hallar. Rəna. Bəncə sərsəm deyil. O pək hüşyar. Neyləsin? Hərbə qarşı nifrəti var. İbn Yəmin. Onu nereden tanıyorsun acaba? Rəna. Pək yaqin qonşumuzdur. İbn Yəmin ətrafa. İşte bəla. Rəna. Əsli İstanbul əhlidir, lakin pək küçükkən zavallı dərbədərin. Evi yanmış da, nəsli məhv olmuş. Bir küçük qardaşı ilə qurtulmuş. Onu da ən sonunda biçarə qeyb edib böyle qalmış avarə. İbn Yəmin saatına baxar Rənaya. Siz məhəbbət edin də biz çıxalım. Acaba bir nə var, nə yox bakalım. Çavuşla bərabər bir tərəfə çəkilir. Rəna karyoro üzərində gözünə ilişən 2 kitabı göstərir. Bu kitablar səninmi acaba? Xavər. Evet, Arif keçən yıl aldı bana. Kitabların alt tərəfdə bulunan rəsimli yüzünü birər-birər çevirib göstərir. Xoca Nəsrəddinin lətifələri. Bu da min bir gecə hekayələri. Rəna açıb yarpaqlarını çevirərək, bana lütfən biraz sərin su ver. Xavər. Peki.
Dəstəyə alıb sol qapıdan çıxar. İbn Yemin dışarıda pəncərə önündə Çavuşa. Pek düşündün? Ne var? Beyim, her şey. Bir bela işte gördüğün Arif. Çünkü Rənaya pek yakın şu herif. Daha müdhüş bela bizim esker. Korkarım cümle şirri faş eləyər. Bizi görmüş de çünkü Rənanın babasını qətleden zaman. Hain. Arif sağ tərəfdən daxil olur. Onları dinlər. İbn Yemin qafasını oynadaraq istehzalı təbəssümlə. Bir büyük ordu bir yığın insan. Benim uğrumda oldu hep kurban. Keyfe sərf elədim de milyonlar. Yine devletçe itibarım var. Ben kimim? Bir Ərəb. Ne zannettin? Bir çocuktan korkar İbn Yemin? Gedirlər. Arif Rənaya yaxınlaşır. Vurğunca bir tevirlə. Ne saadet, ne hoş tesadüf inan. Seni gördükte bitti tabu tevan. Gece rüyalarımda özlerken bu geliş böyle ansızın bilsen. Ne kadar zevk neşe verdi bana. Haklıdır her könül tapınsa sana. Burada kalsan, seninle birleşsek, şüphe yok. Sisli talihim gülecek. Rəna mütərəddid. Bir xəyal işte. Kim bilir? Qismət. Arif Bir sözüm var. Kusura bakma fakat. Söyle, Rəna, şu kanlı zabitle nereye? Hangi semte? Bir söyle. Rəna. Şu yaxınlarda xəstələr varmış. Arif. Sakın aldanma. Pek büyük yanlış. İnanıp gitme. Ah, o pek hain. Burada kal. Gitme. Hem de sorman için. Rəna. Belki hep söylediklerin gerçek. Pek güc amma vəzifədən dönmək. Işıq azalır. Ağsaqqallı, möhtəşəm simalı bir mirallar. Ağsaqqallı, möhtəşəm simalı bir kişinin xəyalı görünür. Rəna şaşkın və həyəcanlı. Ah babam, bir də anlı şanlı babam. İntiqam almadan inan yaşayamam. Babasının xəyalı, mühib və ağır bir ahənglə. İntikam, intikam. Rəna əllərini xəyala doğru açaraq müstərib. Aman, bu sual. İblis xaricdən məmnun qəhqəhələrlə. İntikam, intikam. Arif. Aman, bu ne hal? Rəna. Babamın kim bulursa qatilini, ona ben səcdə eylerim əllərimi. Beni çöllərdə gəzdirən duyğu, intiqam eşqi. Hep bu, yalnız bu. Arif. Görünür sizce bellidir katil. Rəna. Hayır, əsla bilinmiyor o səfil. Diyor İbn Yemin, inan bana sen, bulurum nerede olsa katili ben. Arif. Bence bir hiledir bu, dinlemeyin. Xavər dəstəyi gətirir, töküb Rənaya verir. Buyurun, gözəl su, həm də sərin. İbn Yemin ixtiyar və Çavuşla bərabər dönər, su içməkdə olan Rənaya. Gidelim. Rəna qalxar, gülbədəkilərə. Xeyli razıyım sizdən. Çavuş çantayı alır. İbn Yemin. Gər nəsib olsa evdət eylərkən, qalarız burada belki 3-5 gün. İxtiyar. Ah, o günler bizim için en hoş gün. Hər üçü çıxar. İxtiyar ilə Xavər onları izlər. Xavər Rənaya. Gəlişin pek güzel, fəqət gidişin umulur şey deyil. Rəna, Allah için yetişir fəzlə zəhmət etməyiniz. Xavər, nə olur, mümkün olsa getməyiniz. Arif, Getməsən Rəna. məhsur və sarılmış bir halda oturur. Xavər geri dönər. Söylə Arif, nə var? Nə oldu sana? Ah, o Rəna. O nazlı heykeli nur. Sanki karşımda çırpınıp duruyor. Ona ben yardım etmesem gerçek, benim vicdan əzabı məhv edecek. Xavər, iki söz sormaq istərim sana ben. Əcaba, hiç sever misin onu sen? İki söz sormaq istərim sana ben. Əcaba, sever misin onu sen? Severim başka bir məhəbbətlə. Əski, pek eski hissi hürmetlə. Xavər, yox, inanmam, hayır.
Bu pek yanlış. O nə halət, nədir o səs, o baxış? Sanki bir inqilab içində sənin, çırpınıb durmaq üzrə hep bədənin. Arif, Sən də Arif qədər düşünsəydin, ki nələr yapmaq istər İbn Yəmin, büsbütün sarsılırdı vicdanın, heyrətindən həmən donardı qanın. bu sırada Vasiflə qardaşı küçük zabit silahsız olaraq yaralı bir Rus zabiti gətirirlər. Vasif küçük zabitə. Daha dur, tabı qalmamış artıq. İxtiyar onların arxasından yetişir, yardım eləyir. Yaralanmış mı? Ah zavallı yazıq. Gətirin bir qədər rahatlansın. Arif, Ya əsir olmalı ya qaçqın. Vasif, Xəstə bir Rus əsri, həm yaralı. İxtiyar, Gəl qızım, tez sarılıb da bağlamalı. İxtiyarla Xavər yaralının alnını və qolunu sarıb içəri odaya götürürlər. Arif, Vasiflə küçük zabitə. Ah, nə munis, nə mərhəmətlisiniz. Nerede rast gəldiniz şu zabitə siz? Vasif, Pək yaxınlarda, yol kənarında. Baxdıq, əhvalı xeyli pərmüjdə. küçük zabit. Bir əsir işdə, düşman olsa belə, yenə lazım müavinət edilə. Arif, Həp şu xislətdə olsa cinsi bəşər, heç görülməzdi bunca vəhşətlər. sol qapıdan içəri keçər. Küçük zabit. Vasif, düşünür, hep düşünürsün, bu nə halət? Məcnun olacaqsın bu təbiyyətlə nihayət. Vasif, Bulmazsam əgər İbn Yəmin xaini əlbət qalır üstümdə şu çılğınca təbiət. Rəna, hələ Rəna, onu iğva nə deməkdir? Bir alçağa layiqmi o gül gönçəyi bakir? küçük zabit. Türk ordusu ətrafa bugün həmlə edərkən, İrana və ya Qafqaza imdada gedərkən, Rus ordusu durmaz çəkilirkən önümüzdən, Vasif, nə rəvadır ki şu parlaq günümüzdən, feyz almayaraq biz olalım qəflətə mail, satamaz milləti şəxsiyyətə aqil. Vasif, Əfsus ki hiçdir sonu, Türk ordusu varsın. İstərsə bütün qarşı çıxan maneyi yıxsın, Turanı basıb bağrına Altaylara çıxsın. Mümkün deyil əsla olamaz naili amal, etdikcə xəyanət əli bu milləti pamal. küçük zabit. Lakin saparaq başqası eylərsə xəyanət, seyr eyləyərək həp baqa dursunmu şu millət? Vasif, Türk ordusu daim basaraq ölkələr almış, ən sonda siyasətlə basılmış da bulanmış, idraki sönük başçıların qəfləti ancaq etmiş, edəcək milləti həp əldə oyuncaq. ani bir düşüncədən sonra kəskin və şiddətli. Turana qılıncdan daha kəskin ulu qüvvət, yalnız mədəniyyət, mədəniyyət, mədəniyyət. Küçük zabit geri dönməkdə olan Arifə. Yahu, buradan kimdir biraz öncə keçənlər? Bir atlı ərəb zabiti bir qızla bərabər. Vasif, Gördünmü? Gecikdik nə qaçırdıq av əldən. küçük zabit. İnsan nə qədər qaçsa da qurtulmaz əcəldən. Vasif, Gəl durma hənuz, əldə biraz fürsətimiz var. küçük zabit yarım qəhqəhə ilə. Artıq sən əmin ol, bugün avcundadır onlar. Hər ikisi yüngül təmənnalarla qülbədən çıxar və sürətli addımlarla İbn Yəmin hərəkət etdiyi tərəfə doğru yürüyərlər. Arif durduğu yerdə bağa qalar. Şaşqınlıqla qarışıq böyük bir hüzn və kədər ruhunu sarmağa başlar. Bu sırada səhnənin işığı azalır. İblis istehza və şiddətli qəhqəhələrlə onun qarşısına çıxar. Arif, Dəf ol, yenə gəldinmi? İblis, Əzizim, çocuq olma. Arif, bana bak. Əczi bırak, hiss ilə qapılma. Arif, bana bak. Əczi bırak, hissə qapılma. Çarpışmaq üçün lazım ikən mərdə cəsarət. Bilməm ne için olmuş sana qalib əsəbiyyət. Ben hepsini duymaqdayım. İnkar ne lazım? Rəna, o sənin şimdi bütün ruhuna hakim. Hakim o sənin hissinə, idrakinə əfsus. Ayrılsan izindən olur əğyar ilə mənus. Arif, Qandırmaq üçün Arifə həp nafilə israr. Hər halda xainsin, inanmam sana zinhar. İblis, Lakin şu inadınla pərişan olacaqsın.
Bir gün gələcəkdir ki, peşiman olacaqsın. Əfsus, nədamət sana verməz səmər əsla. Əlində bir tapanca ilə bir kisə altın tutaraq. Al bunları, bas bağrına. Arif, iyi saxla. Bunlar edəcək etsə nihayət səni məsud. Al, işte bu atəş, bu da ən sevgili məbud. Tapancanı bir kərə havaya boşaldaraq, Al işte bu atəşlə gələr qəlbinə qüvvət. Yalnız bu verir qarşı duran xəsminə dəhşət. kisədəki altınları səsləndirib, oynadaraq Arifə verir. Bax səsləniyor. İşte sədai pəri Cibril. Bunsuz olamaz kimsə inan, məqsədə nail. Arif, iblisin vermiş olduğu tapancayı və altınları yerə atar, son dərəcə qızğın və usanmış bir halda. Dəf ol yetişir, eyləmə əsla bəni təltif. Möhtac deyil altına ya qurşuna Arif. İblis. Təkrar edirəm, zəfi bırax, aldanıyorsun. Hep aldanıyorsun, bana bax, aldanıyorsun. Qəhqəhəyə çəkilir. Arif, tərəddüd və düşüncədən sonra, Heyhat, o mələk Heyhat, o mələk qəhr edilirkən, layiq mi durub seyr edeyim mən? kəskin bir əzmlə, Yox, getməliyəm, həm də bu saat. Bəndən ona hörmət və məhəbbət. ridasını pelerin və fəslinə alıb həmən dışarı fırlar. İblis gəlir, istehzalı qəhqəhələrlə. Get, lakin o hörmət və məhəbbət bir gün doğurur qanlı ədavət. Get, bəllidir insandakı xislət, sizlərdəki ülfət, sonu vəhşət, sizlərdəki şəfqət, sonu nifrət, sizlərdəki rəhmət, sonu lənət. Sürəkli qəhqəhələrlə. İkinci pərdə. Ərəb zevqinə uyğun, süslü bir salon. Qarşıda, sağda və solda birər qapı və bir qaç pəncərə. İblis xidmətçi ərəb qiyafətində ötəyi bəriyi düzəltir. İbn Yəmin qarşıdakı qapıdan gələrək. Bana bax, durma əzizim, çabuk ol. Durma get, haydi imamı ara bul. Söylə gəlsin də nigah qıymaq üçün. İblis. Baş çavuş zənn edərim getdi dəmin. İbn Yəmin. Pək gözəl, gəlsə həmən söylə bana. İblis. Söylərim, lakin əmin ol Rəna bir qadar göstərəcəkdir istiğla. İbn Yəmin. Nə vəzifən? Deyil aid bu sana. İblis. Əmrə borcumdur itaət. Heyfa, onu məcbur edəməzsin zira. Öyle bir cəbri hökumət duysa, çəkəcəkdir başımız dürlü bəla. Çünki var başqa günahın da sənin. Orduya, devlətə çıxdın xain. İbn Yəmin mütərəddid diplomatca bir təbəssümlə. İşte pək doğru və məntiqli cavab. Sən vəkil ol, nə dilərsən onu yap. Gəldiyi qapıdan çıxar. İblis məğrur qəhqəhə ilə yalnız Evet, iblis o böyük sənətkar. Həm yapar, həm yığar, qüdrəti var. Bu sırada Vasif ilə kiçik zabit sağ qapıdan daxil olur. Ətrafı süzməyə başlayırlar. Bu cəsarət nə demək? Ey bana bax. Vasif istehzalı qəhqəhə ilə. Bir oteldir deyə sandıq bu qonaq. İblis. Əcəba, sahibi kimdir otelin? Vasif. Bir ərəbdir, adı da İbn Yəmin. İblis qızğın. Sayğısızlıq yetişir, haydi gedin. Vasif silah çəkərək. Şımarıq Abdala bax dur. Nə dedin? Kiçik zabit mane olur. Vasif, Allahı sevərsin də bırak. Geri çəkilməkdə olan iblisə. Dur, təlaş etmə əzizim. Vasif. Alçaq, nerede Rana, onu göster. İblis istehzalı təbəssümlə. Ne demek? Varıyor İbn Yemin'e o melek. Vasif. Onu kandırmış o hain. Lakin ben sağ oldukça bu iş namümkün. Kiçik zabit mülayim. Arkadaş, gerçeki o sersem məğrur. Vasifi göstərir. Kızın en sevgili məşuqu budur. İblis. Ah, ayak sesleri var. Tez çekilin, çekilin sonra, biraz sonra gelin. Vasif arkadaşına xüsusi. Gidelim. En iyi yol, her ikimiz. Azacık sonra misafir geleriz. Şu herif çünkü yəqin dostumdur. Belki bir renkle iş həll olunur. Kiçik zabit çıxarkən iblisə. Şimdi var bir sana ümid ancak.
çarə bul, yoxsa o qız məhv olacaq. İblis məğrur qəhqəhə ilə yalnız Bəndən imdad umuyor cümlə cihan, bir zalim, bir məzlum bir insan. Rəna sol qapıdan daxil olur. Bu ziyafət nə demək? Söylə neçin? Sana heç açmadın mı İbn Yemin? İblis yarım qəhqəhə ilə. Bilmiyormuş gibi davranmaq nə? Bu ziyafətdir, əlamətdir günə. Səni təcviz ediyor İbn Yemin. Şimdi əmr etdi nigah qılmaq üçün. Rəna həyəcanlı və şaşqın. Sus, aman sus, nə rəzalət. Əcəba yox, çəkilməz bu xəyanət, asla. Məni bilməm ki, nə sanmış bu hərif. Ah, pək doğru diyormuş Arif. Son dərəcə təhditkar. Heç merak etmə, duyar. Şimdi duyar. Şimdi anlar ki, evet, bəndə nə var? Gəldiyi qapıdan çıxır. Bu sırada Arif fəsli olaq. Yüzünü gözəlcə təraş edilmiş, olduğu halda sağ qapıdan girər. Rənanın qapıyı qapıyıb getdiyini görüncə büsbütün şaşırır. İblis. Bana bak, hey səni sərsəm, budala, bu cəsarət sana nereden əcəba? Arif Rəna çıxdığı qapıya işarətlə. Ondan, ah işte o dilbər qızdan, şimdi buradan süzülən yıldızdan. İblis. Söylə, dərdin nədir? Aydın söylə. Arif. Mərhəmət qılda, aman lütf eylə, söylə Rənaya ki Arif gəlmiş. İblis. Anladım dərdini, lakin bu zor iş. Ona nail olur ancaq onlar ki avuçlar dolu olsun altınlar. Ki avuçlar dolusu altın var. Arif. Bəndə yox altın əzizim. Zira uymamış sərvətə könlüm əsla. İblis yarım qəhqəhə ilə. Altının yoxsa silahın var ya. Beni öldür və qavuş sonra ona. Arif. Yox, silahım da yox. İnsaf eylə. Sanma vəhşi bəni sən bir öylə. İblis mənalı bir qəhqəhə ilə. Pək gözəl, anladım. Ancaq Rəna, qismət olmaz bu təbiyyətlə sana. Üzülüb durma, çəkil get. Zira qüvvətlə altına tabe dünya. Arif də məyusçu bir dalğınlıq, İblis mülayim qəhqəhə ilə. Nəyə daldın? Nə üçün oldun məyus? Arif. Çünki yox bir şeyim əfsus, əfsus. İblis. Bir şeyin yoxsa da könlüm var ya, bana ver könlünü. Arif. Əsla, bunu heç umma sakın Arifdən. Vermişim könlümü yalnız ona mən. İblis ətrafa. İşte şərqin mütərəddid çocuğu, şaşqın, abdal, əsəbi yavrucuğu. Arif masa üzərindəki şərab qədəhlərini yaxalayır. Ah, aman, bir içim olsun bana su. İblis sürahiyi alıb qədəhi raqı ilə doldurur. Al, iç. Arif yarıya qədər içər, yüz gözünü bürüşdürür. Eyvah, nə dəhşət yahu, su deyil, səmli bir ateşdir bu. İblis başqa bir şüşədən böyük bir qədəh dolusu ərğabanı şərab verir. Bu fəqət talıdır, al iç. Arif. Nədir o? İblis. İç də bax, sonra duyarsın nə imiş. Ən gözəl tövhə, keşiş göndərmiş. Arif bir qədər içər, qədəhi məmnun və nəşəli bir baxışla süzərək, Ah, evet, sanki şəfəq dalğalı nur. İçib bitirdikdən sonra niyazı ilə. Şimdi Rənayı çağırın, nə olur? İblis. Onu sən pək mi sevirsən? Arif cibindən bir siqara çıxarır. Sorma, sızlayan könlümə ateş vurma. İblis siqarayı ateşlər. Daha çocukken seviyordum onu ben. İblis qapıya işarə ilə. Geliyor işte o gülçöhrə dahən. Arif. Ah aman, halı nasıl hüznəvər. Gözlərindən saçılır şimşəklər. Rəna əlində birkaç parça kağız daxil olur. Heyrətlə, Arif, Arif, nə üçün gəldin sən? Arif. Sorma bəndən, onu sor qəlbindən. İblis. Şu kağızlar nə içindir yavrum? Rəna. Onu bunlar edəcəkdir məhkum. Arif. Əcəba, kimdir o xain miskin? Səncə pək bəlli hərif, İbn Yemin. Arif kağızları göz ucuyla süzərək, Şu xəyanətləri sən əvvəldən biliyorkən susuyordum, bu nədən? bəni qandırdı da sandım o dəni.
bulur əlbət babamın qatilini. Sonra baxdım ki, o bir başqa səfil. Arif ətrafa. Belki hep kendisi cani katil. Rənaya. Bana ver onları. Rəna, bana ver. Kağızları almaq istəyir. Rəna iblisi göstərir. Hələ səbr et. Bakalım bir bu nədir? İblis. Ver. Evet, ver. O ne lazımsa yapar. Arif. Bana ver şimdi o azgın canavar. Bulur elbette ceza kurtulamaz. Kağızları alır, sürətli addımlarla gəldiyi qapıdan çıxır. Rəna. Ah, lakin o hərif pək qurnaz. İblis. Hiç telaş etme kuzum. Dinle beni. İki bildik soruyorlardı seni. Rəna sözünü kəsərək. Kimdi onlar? İblis. Biri oldukça yiğit, Vasif isminde güzel bir zabit. Rəna şad və məmnun halda. Ah, gerçəkmi bu söz? İblis. Pek gerçek. Bana söz verdi, emin ol gelecek. İbn Yemin daxil olur. İblisə. Acaba sevgili Rəna ne diyor? Beyim izhar-ı meşerret ediyor. İbn Yemin iblisin omuzunu oxşayaraq. Xeyli memnunum əzizim senden. Rəna kinayəli və acı təbəssümlə. Xəstəyə baxmaq üçün gəlmiş ikən bir ziyafətdə bulunmaq nə tuhaf. İbn Yemin. Yok mudur sende gülüm hiç insaf? Yaralı əskərə bakmazsa məram, əskərim bəndə, böyük həm də yaram. Yar da aç, qəlbimə bak, sonra inan, çünkü hala ağrıyor, kəsmədi qan. Rəna. Ah, təxmin ediyordum da beni. Bulacaqdım babamın qatilini. İblis. O da mümkün, o da mümkün Rəna. Bir düşün, ben ne dedim şimdi sana? Hep sevin, gül meleğim, çünkü bugün ele düşmez, ne saadetli düğün. Mənalı qəhqəhə ilə. Çavuş daxil olur. Geliyor işte misafirlerimiz. İbn Yemin Rənaya. Get gülüm, sonra muhabbet ederiz. Müsafirləri qarşılamaq üçün qarşıki qapılar açılır. İblis Rənaya. Hiç merak etme, emin ol, o benim en itayetli kulumdur daim. Durma get, bekle fürsət dəmini, bəlkə rüyada görər bir də səni. İstehsalı qəhqəhə ilə Rəna sağ qapıdan çıxar. İbn Yemin ilə bərabər Vasif, arkadaşı və 2-3 zabit daxil olurlar. İbn Yemin öndə olaraq tatlı qəhqəhələrlə. Hay hay, buyurun, nə xoş təsadüf. Vasiflə kiçik zabiti müsafirlərinə göstərir. Biri arkadaşımdı işte Vasif. Aylarca əgərçi ayrı düşdük. Qismət bu. Yine bugün görüşdük. Vasif İbn Yeminə. Xoşbəxt olarıq ziyarətindən. Könlüm nə qədər sevindi bilsən. İbn Yemin müsafirlərə. Ben hep ediyorken ordumuzda gördümsə 5-10 sevimli sima. Vasif, şu könüllü, şanlı zabit bir yıldıza benziyordu sabit. Birinci zabit. Dünyayı saran şu qanlı qavğa bir xeyli yiğitlər etdi peyda. Yok şübhə, bu türlü nevcavanlar olduqca dəyərli qəhrəmanlar. İbn Yemin. Qavğada qolay müvəffəq olmaq, tale və cəsarət olsun ancaq. Otururlar. Birinci zabit, yarım sərxoş İbn Yemiyə. Yahu, bu nasıl düzgün ziyafət? Məscid mi bu? Ya ki bəzmi işrət? İkinci zabit. Gedək bu nə? Gerçək, bu nə? Oynayıb çalan yok. Bir nəşələndirib nə zevq alan yok. İbn Yemin. Dur, hep olub. Onsuz olmaz əlbət. İsmarlamışım, gəlir bu saat. Çavuş gəlir əskərcə təmənna edər. Rəqqasələr əmrə müntəzirdir. İbn Yemin. Gəlsinlər, evet. Hemen xəbər ver. Birinci zabit. Gəlsinlər, evet dəyişsin əhval. Gülsün azacıq pəhri amal. İkinci zabit. Tam 5 senedir ki rahib olduq. Ciddiyyət içində hep boğulduq. Rəqqasələr daxil olur. İbn Yemin çalğıçılara. Çal, haydi çal, etmə, etmə fevti fürsət. Çal, durma, sənindir işte növbət. Birinci zabit. Çal, sızlayıb inləsin otellər. Çarpınsın, çırpınsın onunla hep könüller. Çal, məclisə zevq nəşə gəlsin.
Çal ta ölülər də rəqsə gəlsin. Çalğı başlar. Rəqqasilər aşağıdakı sərgiyi həmahəng olaraq söylər və rəqs edərlər. Hər şey sənindir ey qafil insan. Gülgün şəfəqlər, rəngin çiçəklər. Hər şey sənindir ey cahil insan. Parlaq günəşlər, dilbər mələklər. Yalnız sənindir. Yalnız sənin hər türlü nemət. Gənclik, gözəllik, üşqü ülfət, hər saadət. Sur daima zövqü səfa, fevd etmə fürsət. Bir gün gəlir əsla, səmər verməz nədamət. 5 günlük ömrü röyaya bənzər. Dal eyşi nüşə heç gəlmə hüşə. Daima gül, əylən, olma məkəddər. İç badə, həp gəl cuşi xuruşə. Sərməsti eşq ol, ey gözüm, qəsvət nə lazım? Bir gün gəlir əldən çıxar zevqi xərabat. Al nəşə hər şeydən, əvət, qəflət nə lazım? Bir gün gəlir, əldən düşər peymanə heyhat. Rəqs bitmək üzrə ikən Ariflə bərabər əli silahlı 2 kanun nəfəri daxil olurlar. 1-ci kanun, kəskin və amiranə bir təvrlə rəqqasələrə. Sakit, dağılın. Musiqi susar, rəqqasələr 2-şər, 3-ər salonu tərk edərlər. İbn Yəmin heyrətlə kanunlara. Nədir bu rəftar? Arif İbn Yəmini göstərir. Tam kəndisi işdə. Ah, qəddar. İbn Yəmin. Lakin çəkilirmi bu həqarət? Silah çəkmək istəyir. 1-ci kanun. Həp nafilə bunca qeyzu hiddət. Əl-an səni istiyor hökumət. Gəl. Arif. Bəllidir etdiyin xəyanət. İbn Yəmini alıb götürürlər. Ariflə müsafirlər də bərabər çıxar. Vasif ən arqada qalır. Küçük zabitə. Bax, şimdi də fevd edilsə fürsət, daim qalırım müsalə həsrət. Sol qapıdan girmək istəyərlər ki, Rəna qarşılarına çıxar. Vasif pərəstişkar bir tevri ilə. Rəna, sevimli afət. Gəl, durma aman. Edilsə qəflət, mütləq səni məhv edər şu xain. Olmaz daha qurtuluş sənin üçün. Rəna sevinclə. Vasif, gidelim. Fəqət bu müşkil. Heyhat bulunmadıqca qatil. Vasif sözünü kəsərək. Sən gəl, bulunur o bir gün əlbət. İblis gəlir. Rəna, daha durma işdə fürsət. Rəna, lakin babam. Vasif. Ah, gəl, aman gəl. Çıxarlar. İblis. Get daha durma, artar əngəl. Arif daxil olur, son dərəcə məmnun. Xain yaqalandı ən nihayət. İblis yarım qəhqəhə ilə. Eşq olsun, əvət, böyük məharət. Arif. Rəna hanı, söylə gəlsin. İblis. Əfsus, bir zabitə uydu getdi. Arif çılğın. Ah, sus. İblis əli ilə onun ovzunu oxşar. Yahu, bana bax, şaşırma əsla. Rəna, o mələk əlində hala. Arif böyük bir təlaşla. Bir söylə nə səmtə getdi onlar? İblis qapıdan onlar getdiyi tərəfi göstərir. Bax, qarşıda işdə xurmalıq var. Arif sözünü kəsərək. Bildim, yetişir. O bəlli bir yol. Dərhal dışarı fırlar. İblis. Get, durma. İstehzalı qəhqəhələrlə. Fəqət yazıq, əmin ol. Bəklər səni bir yığın cinayət. İzlər səni bir yığın fəlakət. 3-cü pərdə. Səhnə ilk pərdədə olduğu kimi İxtiyar şeyxin çardağını, qülbəsini göstərir. Şeyx dışarıda, çardağın altında təsbih çəkərək dalıb getmiş. Sonbahar, öylə sisli hava. Xavər, yaralı zabitin alnındakı və qolundakı sarıqları açar. Çox şükür. İşte hep sağaldı yaran. Bax nasıl mərhəmətlidir yaradan. Yaralı zabit. Ah, sağaldıqca artıyor kədərim. Beni məhv ediyor düşüncələrim. Ya da gəldikcə ailəm, yurdum, sarsılır istirahətim, uyqum. Hələ sən, ah sən, sənin kədərin bəndə bir iz bıraktı xeyli dərin. Çünki yalnız bədənimdə uğraşaraq, aqibət düşdün Arifdən uzaq. Xavər, hiç merak etməz, hayır haşa. Bana sən mane olmadın əsla. Bu qəza doğdu bir təsadüfdən. Beni tali ayırdı Arifdən. Bu sırada 2 türk zabiti gəlir. İxtiyar. Mərhaba,
İkinci zabit. Merhaba efendi baba. İkinci zabit. Gülbenizde su var mıdır acaba? İhtiyar. Vardı, elbette. Hem de xeyli sərin. Buyurun, bir qədər də rahat edin. İçəri girərlər. İxtiyar su töküb verir. Xavərlə yaralı zabit bir güşəyə sığınıb dururlar. Birinci zabit. Pək sıcaq, qalmamış təvan artıq. Ayrılıb ordudan fəna susadıq. Alnının tərini silib sudan içər. İxtiyar ikinci zabit içində töküb vermək istəyər. İkinci zabit. Dur, babam, dur aman, rica ederim. Kəndisi töküb içər. Birinci zabit yaralı zabiti süzərək. Bana bak, İhtiyar, şu zabit kim? İxtiyar. Bir əsir, işte ordudan aralı. Xavər. Kimsəsiz bir zavallıdır, yaralı. İkinci zabit. Bir Lehistanlıdır bu, ya bir Rus. Birinci zabit. Kim bilir? Belki bir casus. Yaralı zabit. Əhv edersin. Hayır, ben ne bir Rusum, ne lehim ben, ne kirli casusum. Bir Müslüman, kazanlı bir Türküm. Bence bir ya hayat, yaxud ölüm. Birinci zabit. Başka milletten olmuş olsaydın, yine mümkündü əhvin. Ah azgın, Türk olup Türk'e ateş etmek için yalnız bir cezaya layıksın. O da edam. Xavər təlaş və həyəcanla. Aman efendim, inan, o deyil öyle suçlu bir insan. İxtiyar. Hayır, evladım, olmayın əsəbi. Başka, pek başkadır onun qəlbi. Yaralı zabit acı qəhqəhlərlə. Ne tuhaf. Daha küçük yaşımdan ben milletim için zaferler özlerken, işte tale, benim asılmam için şimdi siz hükmedersiniz. Lakin size ben vermek istemem zəhmət. Dərhal cibindən bir tapanca çıxarır və kəndi kafasını nişan alır. Xavər. Ah aman! İkinci zabit onun biləyini yaxalar. Dur, telaşa yok hacet. İxtiyar. Ah çılgın, bütün cihan çılgın. Bugünün arkasında yok mu yarın? Bu sırada bir qara ərəb zabiti gəlir. Məmnun və layıbalı qəhqəhələrlə gülməyə başlar. Birinci zabit. Neymiş arkadaş? Ne var, ne haber? Var mıdır yoksa başka fethü zafer? Ərəb zabiti daha çılğın və qəhqəhələrlə. Bitti artık bütün seferberlik. Bitti hep qəhrəmanlıq, əsgərlik. İşte rahat zaman geldi bize. Dönüyor ordu kendi ülkemize. Birinci zabit. Niçin? Anlat. Niçin bu? Ətrafa. Ah canavar. Ərəb zabiti. Acı verirmiş hüdudu Bolgarlar. Kefke bir tale. Eylemiş de üfül. İngilizlerle dolmuş İstanbul. Hər kəsdə təsəvvür və heyrət. Yaralı zabit. Sus yeter. Ah hain alçak sus. Ərəb zabiti istehzalı və məmnun qəhqəhə ilə. Sanki ben sustum öyledir əfsus. Birinci zabit. Bu herif işte daima baykuş. İkinci zabit. Zannedersem o hem de pek sarhoş. Yaralı zabit sinirli və qızğın. Ah Ərəb cismi, ruhu, qəlbi Ərəb. Həm də məmmun. Nədir bu halə səbəb? Acı qəhqəhələrdən sonra. Ya o sarhoş mu? Yok. İnanma. Hayır işte. Dərhal qəlbgahından nişan alır. Tapanca açılır. Ərəb zabiti. Ah! Deyə sol əli ilə yaxasını tutar. Sağ əli ilə cibindən tapancayı çıxardıb, qarşı qoymaq istərsə də müvəffəq olmaz. Silahı hiddətlə bir tərəfə atar və istirablar içində tərk həyat edər. Yaralı zabit. İşte bak. Nasıl ayılır? Bu sırada dışarıdan iblisin məmnun və sürəkli qəhqəhələri eşidilir. İxtiyar. Sen ne yaptın? Nedir bu hal oğlum? Yaralı zabit. Sade bir baykuş ağzı susturdum. Zabitlərə. Bir kusur işte. Bulsanız haksız. Beni edama şimdi haklısınız. Əlindəki silahı təqdim edərək. Birinci zabit. Silahı rədd ilə. Bu xəbərdən sevinci çoktu onun. Ona layiqdir müjdə bir qurşun. İkinci zabit istehzalı təbəssümlə. Pək yorulmuşdu hərbdən əlbət. Etmək istərdi bir qədər rahat. Yaralı zabit. Daha durmaq xəta. Həmən gedəlim. Bu xəbər düz də olsa fərz edəlim. Bir mücahid dönərmi əzmindən?
Ah, ben şimdi ölmek isterken yaşamak isterdim de bir müddet. Birinci zabit. Biz yaşasak, evet yaşar millet. Bu halda dışarıdan marş eşidilir. İkinci zabit marşı dinledikten sonra her ikisinin qolundan tutar. Gedelim, yok gecikmenin səməri. Yaralı zabit. Gedelim, Hakka doğru, arş ileri. İxtiyar yoldan keçən bir nəfərə cənazəyi göstərir. Oğlum, bana yardım eyle bir an. Xavər mərhəmətli və müəssir. Bir hiçlə zavallı oldu qurban. İxtiyar. Yok kimsede merhametle vicdan. İnsanlığı hep unuttu insan. Cənazəni qaldırıb götürürlər. Xavər tək. İblisə uyub da əhl-i aləm. Hep yer üzü qanlı, cümlə sərsəm. İblis bir gülşədə ağsaqqal abid qiyafətində görünür. Yarım qəhqəhə ilə İnsandaki nefsi şume daim. İblis olur ancak olsa hakim. bu sırada Vasiflə Rəna təlaş içində gəlirlər. Rəna, Allah üçün eyləyin inayət. İzlər bizi bir yığın fəlakət. Vasif etinadsız. Yok korkuya ihtiyaç. Rəna, aman dur, tərk et də inadı. Olma məğrur. Bak arkadaşın çocukluğundan bir kurşuna oldu şimdi kurban. Vasif. Her türlü gazaya razıyam ben. Korkmam fakat öyle bir deniden. Xavər. Kimdir acaba o hain alçaq? Rəna. Xavər. Onu sorma. Yer ver ancaq. Xavər. Aldınsa Arif'i əlimdən. Hər yardıma işte hazırım ben. Gülbəyə daxil olurlar. Xavər onları daha içeri keçirmək istər. İblis. Dur, gitme. Sakın o türlü yerler. Hep şüpheli. Celbü davet eyler. Gülbədəki həsiri bir tərəfə çəkər, ufan bir qapıya qaldırıb da Rənaya. Gir. Haydi kızım. Şu yerde saklan. Rəna aşağı iner. İblis papağı endirib təkrar üzərini həsirlə örtər. Vasifin qolundan dartıb ormanı göstərir. İşte sana da geniş bir orman. Bir tərəfə çəkilirlər. Qayıb olduqları kimi Arif fəssiz olaraq gəlir. Xavər ona doğru qaçar. Yaplaşdıqları sırada birdən bir-birini küskün və şaşkın bir tevri ilə ürküb geri çəkilirlər. Arif. Haver. Bana bak. Zavallı Haver. Bir söyle. Nedir bu hali müzter? Ağuşuma koşmak istiyorken. Ürktün ne için bu serseriden? Qoşdum sənə sevdiyimdən, amma baxdım ki, sevilməyənlər əsla layiq deyil olmağa həm ağuş. Ürktüm də çəkildim işte məhduş. Artık yetişir bu serəzənişlər. Əhveylə. Qüsura baxma Haver. Xavər sənə etsə də pərəstiş, heyhat, dönərmi bir də keçmiş? Oldun sənələrcə hep ənisim, bəsləndi səninlə fikri hissim. Kölgən gibi hep peşində qoşdum, eşqinlə qanadlanıb da uçdum. Lakin məni bir nigahə satdın, birdən-birə hep unuttun attın. Arif, niyə sustun? Ah, böyle, bir söylə, düşünmə, söylə. Arif. Susmak o da başka türlü feryat. Hep benliğim oldu sanki berbat. Xavər, ben hiç o zavallı ihtiyarı bir ləhzə düşünmədin də bari. Arif. Dur, kalbimi bir de yakma artık. Arif fakat intihara layık. Benden babana selam edersen. Gelmişti de, şimdi gitti dersin. Arif gedir. Xavər. Lakin yenə hangi bir diyarə? Arif. Bir hiçliğe doğru bir mezare. Xavər biraz yaxınlaşır. Hiçliksə mərasimin işte Xavər. Gülbəm dəxi bir məzarə bənzər. Yox, getmə. Babam gəlir bu sayət. Dur bir vereyim xəbər. Arif. Ne hacet? Ben yerlere geçmek istiyorken bilmem ki ne bekliyor o benden. Cibindən yarı dolu bir raqı şüşəsi çıxarır. Of! Qəmlərimə təsəlli ol sən. Hər dərdi unutmaq istərdim ben. Hər damlasına qədər içib şüşəni bir tərəfə atar. Ətrafı süzdükdən gözünə ilişən tapancanı yerdən alır. Qurşunlarına diqqət edir. Bu halları kənardan seyr edən iblis isə məmnun və istehsalı qəhqəhələrlə gülər. Arif dalğın və sinirli bir təvirlə kəndə alnını nişan edər. Yaxınlaşmaqda olan iblisi görüncə şaşırıb durur. İblis. Yahu! Bana bak! Nedir bu halet? Barlar gibi gözlerinde dehşet. Dur, sende var işte saklı bir hal.
Hem zannederim meraklı bir hal. Aşıkimsin. Oğlum, aç da söyle. Elbet bulunur da bir vesile. Kendini işare eləyir. Bir çare arar şu piri hikmet. Var bende, evet, büyük keramet. Arif. Hiç sorma, başımda macera çok. Derdim, kederim büyük, duyan yok. Bir afete bir nigare uydum. Bir gemzeli işvekare uydum. Efsus, o benimle, könlü birken bir lehzede aldılar elimden. İblis. Lakin ne tuhaf, o nazlı afet etmiş sana iltica bu saat. Arif. Ey mürşid-i pir, inayet eyle. Eğlenme benimle sen de böyle. Ben çektiğim ızdırabı mühnet, yetmez mi bu sözlere ne hacet? Heyhat, o melek, o şehri perran, mümkün mü enasim olsun el-an? İblis. Bir yanda durup da bekle, derhal parlar sana perre-i amal. Qülbəyə daxil olub həsiri bir tərəfə atar. Arif bir güşədə bəklər. Görsem onu bir de görsem, İblis. dur söyleme. Qapağı açar, başını qaldırar Rənaya. Ah nuru didem, halın ne kadar gemli küskün. Bir şey yemek istemez mi könlün? Rəna, lütfən azacıq su ver. İblis boş dəstəyi alır. Pek əla. Yok dəstidə hiç su, yokmuş əsla. Saklan, yine haydi. Görmesinler. Sakla, bakalım ne oldu haber. Qapağı indirir və üzərini həsirlə örtər. Qülbədən çıxarlar. Arif İblisin ayaqlarına qapanır. Son dərəcə həyəcanlı. Bir Hızır mı, ya meleksen mi sen? Yalnız bunu bilmek isterim ben. İblis. Hiç sorma. O sirri şimdi sorma. Gel beri. Pek yakında durma. Arif mütərəddid addımlarla bir qədər çəkilir. İblisin uzaqlaşdığını görüncə təkrar içəri girir. Həsiri qaldırır. Bu sırada Xavər gəlir. Arif səslənərək. Geldin mi? Xavər. Hə. Arif sərxoşca və istehzalı qəhqəhə ilə Ne hoş tesadüf. Xavər. Arif. Nə ararsın orada Arif? Arif. Saklanmakta burada bir mücevher. Könlüm onu şimdi bulmak ister. Xavər. Hər söylədiyim birər müəmma. Yox orada bir öyle şey. Yox əsla. Arif. Var o mezar içinde bir hur. Zülmette yaşar o necmi pürnur. Kumral saçı sanki şeiri mensur. İnsan oluyor görünce meshur. Xavər. Arif. Nə çabuk dəyişdi halın. Bilməm ki nədir sənin xəyalın. Arif sərxoşca bir qabalıqda itər. Çık get, yetişir. Xavər sinirli. Hayır, bu evdən sən getməlisən fəqət. Mən deyil. Yox, getmə. Getmə, evet qal. Lakin onu hep unut. Arif sərxoşca qəhqəhə ilə Namümkün. Xavər. Yox, onu heç buraxmam əsla. Arif. Sen eski inadın üzre hala. Xavər. Bir kərrə düşün də. Ah qəddar. Arif şiddətlə bağırır. Def ol. Daha etme fezile israr. Xavər. Sərxoşmu nəsin? Gəl işdə əvvəl məhv et məni. Olmayım da əngəl. Arif son dərəcə hiddət və nifrətlə itər. Def ol dedim. Xavər. Ah ədəbsiz alçaq. Arif vəhşi bir hücumla boğazından yağalayıb boğar. İblis də alçaq və məmnun bir qəhqəhə ilə. Al işte budur cevabın ancaq. Xavər istirab və dəhşətlər içində əbədi bir sükuta varır. Arif üzərini həsirlə örtər. Ufaq bir düşüncə və tərəddüddən sonra bodrumun qapağını açar. Rəna heyrətlə başını qaldırar. Sən misin Arif? Arif onun əlindən tutub çıxarır. Çabuk ol, durma gel. Rəna arxası cənazəyə olaraq hardaydın? Arif səbirsiz. Gel gidelim, sorma gel. Gerçi sen attın beni. Arif unutmaz seni, atmaz seni. Gel gidelim gelmeden İbn Yemin. Rəna bodruma işarətlə. Gəlsə də zənnimcə bu yer pək əmin. Arif
Burada durulmaz. Çəkilib qaçmalı. Qaçmalı, vəhşətdən uzaqlaşmalı. Hər ikisi təlaş və istirab ilə uzaqlaşıb görünməz olur. İblis sürəkli və şiddətli qəhqəhələrlə Qaçmalı, əlbəttə uzaqlaşmalı, başqa cinayətlərə yaxlaşmalı. Siz nə qədər bəndən uzaqlaşsanız, yer deyil, əflakə uçub qaçsanız, qarşılaşıb birləşərsiz daima, ayrı deyil, çünki biriz daima. içəri girər, qapağı endirib üzərini həsirlə örtər. İbn Yəmin qara çavuşla bərabər gəlir. Alnının tərini silər, kəndinə işarət edərək qəhqəhə ilə. Bir qocaman orduyu ixfal edən, aciz imiş sanki kiçik hilədən. Həbs edəcəkmiş bəni 3 sərsəri. Dur bulayım bir şu ədəbsizləri. Anlatarım onlara cürət nədir. Cibindən 5-10 altın çıxardıb oynadaraq. Saçdığım altındakı qüvvət nədir? Dışarı çıxmaqda olan iblisə. Ey, bana bak. Nerede bizim ihtiyar? İblis. Şimdi gelir. Yoksa bir emrin mi var? İbn Yəmin. Durma. Hemen bul. Ona var çok sözüm. Gülbəyə girər. Xavərin cənazəsini görüncə Ah, o ne? Yanlış görüyor mu gözüm? İblisi yaxalayıb əlindəki silah ilə təhdid edər. Var şu cinayette yəqin bir sebep. Söyle, onun məhvinə kimdir sebep? İblis kəkələr. Bilmirəm, efendim. Hayır, əfsus, evet. Hep şu dəni vəhşətə bais fəqət. İbn Yəmin. Kim əcaba? Kimdir o hain rezil? İblis. İşvəli rənaya uyan bir səfil. İbn Yəmin. Nerededir onlar? İblis. Savuşup gittiler. Şimdi, evet, şimdi ferar ettiler. İbn Yəmin. İşte bu dehşetli haber pek fena. İxtiyar gəlib xavərin cənazəsini görüncə Ah, o ne? Eyvah, ne olmuş ona? məyus və şaşqın baxışlarla cənazəyə yaxınlaşır, qollarını köksündə çarpaz edər, titrək və acı bir fəryad ilə. Söyle, aman söyle, melek xavərim, kim? Sana kim kıydı? Aman, söyle kim? Qucaqlayıb öpər. Döndü qaranlıq geceye gündüzüm. Of, daha fərq etmiyor əsla gözüm. Terk ederek biz bütün insanları, məskən elədik fəqət ormanları. Görməliyim ta mədəni vəhşəti, zülmü cinayətləri sufiyyəti, qaçdığımız qəhr-i fəlakət izi budur. Evet, buldu nihayət bizi. Ah, köpürdükçe şu hain bəşər, yer üzü daim qusacaq zülmü şər. Məzhəbə dönmüş də bütün kainat, qeyri çəkilməz şu müləvvəz həyat. Ya siz, ey insanlığı təhqir edən, duyğusu, vicdanı sönüklər, həmən dəf olun. Artıq bana rahat erin, artıq bana rahat verin. Nerede? Fəqət Tanrı'yı bir göstərin. Ah, ona var söylənəcək sözlərim. Yavrum, aman, nazlı, mələk xavərim. Gedək. Gülbədəkilər pərişan və mütəssir addımlarla çıxırlar. İxtiyar şiddətlə ağlayar və xavərin dağınıq saçlarını qoxuyar və titrək əlləri ilə oxşar. Sönmüş gözlərini öpər, hərəkətsiz başını qolları arasına alar. Çılğınca baxışlarla göyə doğru baxmaqda davam edər. Eyni zamanda pərdə ağır-ağır enməyə başlar. 4-cü pərdə. Ormanda bir cığır. Ətrafda 2-3 kötük. Qruba yarım səət var. Pək uzaqda həzin bir ahənglə bir qədərini yaxud çoban düdüyü çalınır. Sonra ağacların arasından silah və qurşunlar qurşanmış, köylü türk qiyafəsində 2 haydut çıxar. 1-ci haydut. Tale bize her nedense küskün. Bir av ele geçmiyor bugün. 2-ci haydut. Qismət nə isə gəlir. Əmin ol. Ətmək, yeyəcək. Qəm etmə. Pək bol. 1-ci haydut. Bilməm. Bu da bir həyat mı yahu? Bir gün bize var mı rahat uygu? 2-ci haydut. Haydut. Haydut və qaçaq olunca insan xoş görməli böyle hali hər an. Uzaqdan islıq səsi eşidilir. 1-ci haydut. Islıq çalıyor. Bak arkadaşlar. 2-ci haydut. Yola baxır. Gel durma. Çekil. Çekil gelen var.
Həmən ağaclara çəkilirlər. Arif və Rəna gəlirlər. Arif. Rəna, daha dur. Yoruldum artıq. Açsın. Bilirim. Otur da azcık. Rahat edelim. Düşünmə. Gəl, gəl. Bir kötü üzərinə oturur, əlindəki ətməklə dolu məndili açar. Rəna. Pək qorxuyorum ki, arta əngəl. Arif. Bilməm ki, niçin təlaş edərsin. Rəna. Arif, gidelim. Düşün, nə dərsin? Kənarda islıq çalınır. Bir qurşun atılır. Rəna diksinir. Təlaşla. Qurşun səsi. Arif. Şübhəsiz çobanlar. Rəna. Yox. Onlar inan ki, yol vuranlar. Arif. Lübalı qəhqəhə ilə cibindən bir revolver çıxarır. Hiç qorxma. Yanımda həm silah var, həm altın. Evet. Nasıl da parlar. Bir avuc altın çıxarır, əlində oynadıb cibinə qoyur. Haydutlar arxa tərəfdə ağac arasında görünür. Heyrətlə onları dinlərlər. Rəna, nərdən sənə anlamam bu sərvət? Arif məğrur qəhqəhə ilə. Bir arkadaşımdan oldu qismət. Yoldaşdı benimle bir Yahudi. Pəncəmdə həlak olub boğuldu. Sərraf idi, həm də xeyli zəngin. Kənardan iblisin mənalı və istehzalı qəhqəhələri eşidilir. Rəna, sus, bir ləkədir bu söz sənin üçün. 5 altına qarşı bunca vəhşət. Arif sözünü kəsərək. Vəhşət deyil, işte bir cəsarət. Lakin o da səndən, səndən. Rənaya sarılmaq istər. Rəna geri çəkilir. Sərt bir baxışla. Dur, böyle nəvaziş istəməm mən. Haydutlar ortaya fırlar. Birinci haydut. Bir tikliyə bax be. Hiç senin için layık midir öyle bir güvercin? Rəna. İşte fəlakət. Arif. Etmə qəsvət. Silahını çıxarır. Rəna qolundan tutub buraxmaz. Birinci haydut tüfənglə nişan alır. Altınları ver. İkinci haydut istehzalı qəhqəhə ilə Arifə. Aman nə cürət. Arif. Siz kimsiniz? Birinci haydut. İşte boş suallar. Biz çöllere hüküm eden krallar. Baş meskenimiz şu vəhşi orman. Bac verməli kim keçərsə buradan. Arif. İnsanlığa attınız mı? Birinci haydut. Kafi. Altınları ver. Bırak da lafı. Arif 5-10 altın çıxarır. Al. Qaldı biraz bizim için ancaq. İkinci haydut xəncərini Arifin köksünə dayar. Ver hepsini. Rəna deyə mane olmaq istər. Birinci qolundan tutub şiddətlə bir tərəfə itər. Bu sırada omuzumuzda eski siyah pelələrin plaş, vüqarlı, müsəlləh, zabit, qılıqlı, qalın bıyıqlı, gür qara saqqallı, zində və mühib simalı Elxan ağaclar arasından çıxar. Elxan haydutlara. Ədəbsiz, alçaq. Hər ikisi geri çəkilib dona qalır. Elxan qızğın. Sizdən daha mərhəmətli qaplan, yahu utanın da bir şu qızdan. Ariflə Rənaya. Əhv edin, onlar işte pək canavar. Ətrafda islıq səsi eşidilir. 2 kurşun atılır. Elxan haydutlara. Durmayın, haydi bir baxın da nə var. Bəkçilər zərrə qəflət eyləməsin. Ələ bir av geçərsə siz gətirin. Bana bax, kim dökərsə haqsız qan, Kəndinə işarətlə. ən ağır bir cəza verir Elxan. Rəna. Əfəndim, nə mərhəmətlisiz. Sizə qəlbdən təşəkkür etməliyiz. Arif. Parlıyor çöhrənizdə fəzl-ü zəka. Sizə haydut denirmi? Yox əsla. Elxan səmimi qəhqəhə ilə. Doğru, pək doğru. Hiç yanılmadınız. Değilim haydut. İşte ben yalnız eşittim isyan. Bir əskeri qaçağım. Yurdum orman, mağaralar yatağım. Arif. Bir sebep var ya. Elxan. Var evet. Miskin. Bir Ərəb zabit işte bir hain. Ben açarken onun xəyanətini baktım astırmak istiyor o beni. Bırakıp ordugahı, ne diyeyim. Böyle haydutça gün geçirmedeyim. Bu sırada gedən haydutlar 2-3 cingədə ilə İbn Yəmini silahsız olaraq gətirirlər. Elxan onu görüncə tanıyır. Gel, yakın gel. Adın nedir? Söyle. Rəna. Əfəndim. Elxan Rənaya.
Dur etməyin əcələ. İbn Yeminə. Söylə kimsin? Adın nə? İbn Yemin. İbn Yemin. Elxan Ariflə Rəyanaya yarım qəhqəhə ilə. Beni astırmaq istəyən şüleyin, işte bir av ki izlər avcısını. İbn Yeminə. Oldu məmnun gönül görüncə səni. İbn Yemin diz çökərək. Aman, əhv et, kusurluyum Elxan. Elxan. Heç təlaş etmə, sayğısız qaplan. Çünkü yok üzrə ehtiyac artıq. Çingenələrə. Siz neçin gəldiniz? Birinci haydut. Beyim, azacık rəqs edərlər də gönlümüz açılır. Elxan. Ben değil, rəqs için o pek bayılır. İstehsalı qəhqəhə ilə İbn Yeminin qolundan tutub göstərir. Düşünür işte bak, nasıl qəmgin. Oynayın, nəşələnsin, əylənsin. Bir qız mahnı sözləri oxuyur və oynayır. Rəqs bitmək üzrə ikən şiddətlə göy gurulduyur. İblis ağaclar arasından çıxır. İblis məmnun bir qəhqəhə ilə. Bir levhə ki işte pek beğendim. Elxan. Yahu, seni kim bıraktı? İblis məğrur bir tevri ilə əlini köksünə qoyaraq. Kendim. Arif Elxana. Bir mürşid o, sahibi keramet. İblisin əlini öpər. Hoş geldin. Aman, ne mutlu saat. Rəna dəxi öpər. Yormuş sizi şübhəsiz bu yollar. İblis yarım qəhqəhə ilə. Yok, zannederim ki səhviniz var. Dağ, daş, uçurum, deniz ve orman engel olamaz önümde bir an. Bir şehper açıp da nagahanı, ben tey ederim bütün cihanı. Elxan. Kimsin acaba? Sendeki var böyle meharet? İblis. Ben hiçle doğan bir ulu kuvvet, ulu kudret. Bir kudreti külliye ki alem bana bedxah. Dünyada eğer varsa rəqibim o da Allah. Hep din ile məzhəblə, siyasetle cihanda her fırtına kopmuşsa evet ben varım orada. Her yerde ki vardır əzəmət, qəhr ile dəhşət, hakimdir o yerlerde şu karşındaki xilqət. Elxan. Çöhrəndə evet, nur-u dəha olmada məşhud. Derdim ben esatirə inansam sana məbud. İblis qəhqəhə ilə. Məbud değil, alemi sarsan ulu mevcud. Mevcud değil belki vücudu ədemalud. Elxan. Olduqca müşəvvərrəsə də əfkar-ı məqalın, bir abid pek andırıyor zahiri halın. İblis. Röya gibi her an olacak zahiri gaib. Ben şərqdə abid oluram, qərbdə rahib. Bir qazi olub gah edərəm fitnələr icad. Bir mürşid olub gah edərəm aləmi bərbad. Bəzən olurum bir papa, cənnət çatıram mən. İsa dirilib gəlsə də qorqar qəzəbimdən. Xilqətdəki hər məsələ, hər nöqtəyi mövhum, hər fəlsəfə, hər məzhəb-ü məslək bana məlum. Bəzən olurum bir çoban, azadə bir insan. Bəzən olurum zülmü fəsad, aşiqi sultan. Bir piri zəbun olduğum əsnada dilərsən, təbdili qiyafətdə həmən gənc olurum mən. Səhnənin işığı çəkilir, göy gurulduyur. İblis omuzundakı əbayı, başındakı sərpuşu və uzun ağ saqqalını qoparıb atar. Səhnə yarım aydınlaşır. İlk pərdədəki əzəmət və dəhşətli qorxunc və sürəkli qəhqəhələri ilə hər kəsi heyrətdə buraxmış olur. Səhnənin işığı çəkilir, göy gurulduyur. İblis omuzundakı əbayı, başındakı sərpuşu və uzun ağ saqqalını qoparıb atar. Səhnə yarım aydınlaşır. İlk pərdədəki əzəmət və dəhşətli qorxunc və sürəkli qəhqəhələri ilə hər kəsi heyran buraxır. Ətrafdakılar qorxu və heyrətlə geri çəkilirlər. Ah işte fəlakət, O nə sürət? nə qiyafət. Elxan onlara. Yok, zannederim bunca telaş etmeye hacet. Arif. Eyvah, ona yaklaşmayın əsla. Odur iblis. İblis o. Evet, cümlə fəlakətlərə bais. Getdikcə acı və əsəbi hallar keçirir. İblis heyrətli qəhqəhələrlə ətrafa. Şərqin əsəbi çöhrəsi bilməz ki nə yapsın. Bilməz ki sağır göylərə yaxud bana tapsın. Arifə. Sən həm əl öpər, həm də qaçarsın. Bu nə halət? İlk öncə məhəbbət, fəqət ən sonda ədavət.
Xaricdən acı qəhqəhələr eşidilir. Elxan, Bu nasıl qəhqəhə? Kimdir o? Bakın. birinci haydut yola baxar. Bir səfil işte. O çılgın şaşkın. Bu halda ixtiyar, Xavərin babası, başı açıq olaraq pərişan hal və məcnunə bir qiyafətdə ağacların arasından çıxar. İxtiyar, həyəcanlı və çılğınca bir fəryad ilə. Ah, bilməm ki, bu aləm nərəsi? Bana bir söylə cəhənnəm nərəsi? Şu sönük qəlbimə atəş dilərim. Ağlamaq istər ikən həp gülərim. Çılğınca bir qəhqəhədən sonra Ah Havər, sana kim kıydı gülüm? Ben dururken sana layık mı ölüm? Onlar, eyvah, o sefil insanlar, qəlbi vicdanı sönük kaplanlar. Elxan sözünü kəsərək. Söyle, aç söyle, bilinsin derdin. O sönük qəlbi ısındırmaq için ne dilersen yaparım, etme keder. İxtiyar, İntikam isterim, ancak bu kadar. Elxan, Söyle kimden? Acaba kimlerden? İxtiyar, Tanrıdan, yırtıcı sərsemlərdən, şu batan qanlı günəşdən, göydən, hiçliyin qəhqəhəsindən. göyə doğru. Ey sən ki fəxr etmədəsin ədlinlə, bu nə xilqət, bu nə hikmət, söylə. İblis mənalı qəhqəhə ilə. Fəzlə, həp fəzlə bütün qəhrü niyaz. Üzülüb durma, o hiç aldırmaz. Bir çocuqdur ki, o pək bipərva, bir oyuncaqdır onun üçün dünya. Həm yapar, həm də qırar əylənərək. Bu da bir başqa məraq olsa gərək. Elxan, Bir xəyal işte. Mühal olsa da ben Tanrı olsaydım əgər gerçekten, ya bu insanları xəlq etməzdim. Əgər etsəm yaşadardım daim. Şad-ı məsud, o da olsaydı mühal, yaparak hep kül ederdim dərhal. Sanki sərsəm yaşayışdan ne çıkar? Bence bilmərrə bütün insanlar hep güzel olmalı yaxud çirkin. Hep fəqir olmalı yaxud zəngin. Hep həkim olmalı yaxud nadan. Hep mələk olmalı yaxud şeytan. İblis yarım qəhqəhə ilə. Səni pek aldatıyor hissiyat. Öyle yekreng olarak geçse hayat, bıqar insan, yaşamaktan yorulur. Yaşayış belki de mənasız olur. İxtiyar müstərib. Bana imdad edin eyvah imdad. Emredin şimdi bulunsun cəllad. İblis. Bulunub gelse o hain əcaba, ne yaparsan? İxtiyar. Veririm dürrü cəza, giderim parçalarım məhv ederim. İblis istehzalı qəhqəhə ilə. Ben sen olsam onu hep əhv İbn Yusif diri olsaydı, evet, o da əhv etməni isterdi fəqət. İxtiyar. Attım insanlığı oldum canavar. İntikam isterim ancak bu kadar. Xavərin xəyalı. Xavərin xəyalı görünür və çəkilib gedər. İntiqam. İxtiyar. İşte o, dilbər mələyim. Getmə dur, ben de beraber gələyim. Çılğınca qəhqəhələrlə onu izlər. İslıq səsi eşidilir. Elxan. Gör o kimdir? Birinci haydut. O da başka yiğit. İbn Yəmini göstərir. Buna düşman kesilen bir zabit. Vasif və İbn Yəminin çavuşu 2 nəfər başqa haydutla gəlir. Elxan Vasifə. Gel yakın gel. Acaba söylen için buna kim besleyerek izlersin? Hiç merak etme azizim. Burası işte haydut ve kaçaklar yuvası. Rəna. Söylə, hep söylə. Vasif Rənaya. Şu zalim xunxar babanın katili olmuş. Rəna İbn Yəminə. Canavar. Vasif yanındakı əskərə işarətlə. Bana anlattı şu sadiq əskər. Cibindən 2 məktub çıxardır. Bu kağızlar dəxi isbat eylər. Rəna. Ah, aman. Elxan. İstemez artık heyecan. Yerde koymaz kanı adil yaradan. İblis istehsalı qəhqəhə ilə. Evet. Yine adildi o müthiş qüvvət. Rəna qoynundan kiçik bir xəncər çıxarır. İbn Yəmini yaralamaq istəyir. Qara əfi.
Elxan onun əlini tutur. Ona əl vurma saqın. Daha xoşdur yara bağlarsa qadın, onu öldürsə şu məsum əllər, can çəkişdikcə inan ruhu gülər. Azacıq bəklə, bulur şimdi cəza. İbn Yəmin. Ah beyim, Elxan növbətçiyə. al bunu söylətmə daha. İbn Yəmin növbətçinin göstərdiyi yerdə çəkilib durur. Bu sırada islıq səsi eşidilir. Müxtəlif qiyafətli 4-5 qaçaq, önlərində bir papaz, bir xaxam və İranlı qiyafətində ixtiyarca qara çərşəvli, xəstə bir qadın. 10 yaşında qambur, qaşları tökülmüş, gözləri məyub, səqət bir çocuğun əlindən tutmuş olduğu halda gəlirlər. Elxan onları gətirən növbətçilərdən birinə. Şu həriflər əcəba kim? Söylə. Növbətçi birər-birər göstərir. Şu papaz ermənidir. Vaxtilə Ermənistana daşırmış qurşun. Həm də İncil deyə. Elxan istehzalı qəhqəhə ilə əlini onun omuzuna qoyaraq, Ya eşq olsun. Nereden aldın o hissiyatı? Verdi İncil mi bu təlimatı? papaz xat çəkərək, Ah, suçum varsa da əhv eylə bəni. Elxan, Beklə, dur. Şimdi bulur hak yerini. növbətçi onu da İbn Yəminin yanına götürür. Şu hərif kim əcəba? Həm nə əbus? Növbətçi, Bu Fransız tərəfdən casus. Ərəbistanı köprüdən şu adam bir Yəhudi, sanırım həm də xaxam. Elxan əli ilə onun sırtını oxşar. Acı qəhqəhə ilə, Bu da Tevratə uyan bir dəccal. xaxam ayaqlarına qapanır. Ah, əfəndim, Elxan, yetişir. Qalq abdal. o da qalxıb papasın yanına keçər. Elxan növbətçiyə, Bildik artıq bu siyasət güdüyor. şeyxə işarə ilə. Ya bu əmmaməli şeytan nə diyor? Növbətçi, İngilis dəllaldır. İranda nəşri əfkar ediyormuş. Elxan, Əcəba, şu dəni məstəki bir söylə. Hocam, hangi Kur'an sana etmiş ilham? şeyx yalvarır. Beni aldattı beyim, nefsi həris. Çaldı vicdanımı xain iblis. İblis qızğın qəhqəhə ilə. İftira, həm də nə abdalca yalan. Şeyx diz çökər. Ah, aman, Elxan çizməsinə rədd edər. sus, yetər. Ağbaşlı yılan. O da xaxamın yanına keçər. Növbətçi tüfəngi ilə şeyxin ovzundakı heybəyi göstərir. Doludur heybəsi altın sərvət. İblis qəhqəhə ilə. Onların tanrısı altındır, əvət. Xəstə qadın qolundan tutduğu saqət çocuğu göstərir Elxana. Bəyim, Allahı sevərsin lütfən, bizə yol ver, gidelim erkəndən. Növbətçi, Kərbəlaya gidiyor bunlar. Şu kadın hasta. Saət oğlu da var. burnu sarılı çocuğu göstərir. Çürüyüb burnu dökülmüş yaradan. İnildəyən anasını işarətlə. Bu da həp öylə. İnildər hər an. Elxan, Bunca zəhmət neymiş əcəba? növbətçi, Gidiyorlar alalar bəlkə şəfa. Elxan, Yok mu İranda həkim? xəstə qadın. Var, pək çox. Dərdimiz mühlik imiş, çarəsi yox. Elxan, Var gözəl çarəsi var. Dur orada. Bulunur dərdinizə şimdi devam. onlar da əvvəlkilərin yanına keçər. İblis, qafasını oynadaraq heyrət və hiddətlə. Dərdə bax. Millətə bax. Niyyətə bax. Ölülərdən ölülər feyz alacaq. Elxan ətrafdakı haydutlara. Haydi ateş. Tüfənglərin tətiyi çəkilir. Tüfənglərin tətiyi çəkilir. Papaz xat çəkər. Şeyx ilə xaxam şaşqın bir halda gözlərini göyə dikər. Şeyx müstərib. Aman Allah. Xəstə qadın təlaş ilə. Bir dur. Elxan. Hayır. En keskin ilaç işte budur. Yaşamaktan daha hoştur ölüm. Xəstə qadın. Ah. Elxan. Hazır ol. 1, 2, 3. Nişançılar ortada sıraya duranları yayılım ateşi ilə qurşuna düzərlər. Hepsi. Eyvah! Eyvah! Deyə yaralı halda yerə sərilirlər. İblis istehsalı və atəşli qəhqəhələrlə Xilqət ateşle yaşarken heyhat,
Bunlar ateşlə qılar tərki həyat. Elxan Vasifə İbn Yeminin cənazəsini göstərir. Bana bax, izləməsəydin də dəmin, ələ keçməzdi inan İbn Yemin. Xeyli məmnunum, əzizim, səndən. Söylə, yavrum, nə dilərsin bəndən? İblis Rənayı göstərir. O gözəl afətə məftun şu çocuq. Elxan Vasifə. İşte sən, işte o. Hiç maniye yok. Vasif Rənaya yaxınlaşır. Neredesin söyle. Ne oldun Rəna? Kurtaran kim səni? Bir söyle bana. Rəna Arif'i göstərir. İşte qarşında. Vasif Arif'in əlini sıxar. Teşekkür ederim. Arif soyuq bir tevri ilə əlini çəkər, müstəhsi təbəssümlə. O benim kendi vazifem. Vasif, Ne derim? Yaptığım bence büyük bir hizmet. Arif, Bu teşekkürlere hiç yok hacet. O benim Kabe-i vicdanımdı. O benim sevgili cananımdı. Benden ancak koy o olsun memnun. İblis məmnun qəhqəhə ilə ətrafa. Leyli birken ikileşmiş Mecnun. Rəna Vasifə xüsusi. Çünki sərsəmdir o. Aldırma, bırax. Vasif Arifə. İstemez bunca çocukluq bana bak. Ya senin olmalı Rəna ya benim. Arif ətrafa. Şüphe yok. Ah o güzel dür yetim. Benden ayrılsa hayatım bitecek. Vasifə. Onsuz en tatlı teselli ölmek. Revolverini çıxardır. Elxan. Hiç telaş etme azizim. Bir dur. Bakalım sevgili Rəna ne diyor? Rəna Arifə. Sən mənim əski pərəstəşkarım. Vasifi göstərir. Bu isə ən yeni bir dildarım. Haqqı əfsus edəməm mən inkar. Çünki Tanrımla mənim əhdim var. Bulsa hər kim babamın qatilini, bil ki məmnun edər ancaq o məni. İblis Vasifə işarətlə. Evet. Elbette onundur Rəna. Arif İblisə qızğın. Yetişir vəsvəsə vəz etmə ona. Rənaya. Ne demek? Sen bu çürük lafı bırak. Yok, bu mümkün değil əsla bana bak. Bir düşün, elde dururken şu silah, böyle tehkire dayanamam. İblis. Söz Kevin'indi. Evet. Rəna. Arif. Arif. Sus. Ətrafa təhəssür ilə. Ah bir Vasifi görsem efsus. Həyəcanlı və müstərib. Kardeşim, sevgili Vasif bana gel. Seni görsem beni korkutmaz ecel. Vasif etinasız bir tevri ilə revolverini çıxardır. Pek güzel. Qismətimiz hər neyse yetişir Tanrıdan ancaq o bize. İblis kinayəli qəhqəhə ilə göyə doğru. Qismət ondadır, evet. Vasif ətrafa. Ah, fəqət qardaşım Arifə qaldım həsrət. Yaralı bir ahənglə. Neredesin? Gel bana Arif. El-an. Kim bilir? Belki ecel vermez aman. İblis acı qəhqəhə ilə ətrafa. Ne tuhaf. Bir ananın evladı. Bilmeden birbirinin celladı. Arif silahını qaldırır, qızğın. Haydi. Rəna ortalığa girər təlaşı ilə. Eyvah! Vasif. Çekil. Arif. Durma çekil. İblis. Hazır ol. 1, 2, 3. Silahlar açılır. Vasif düşər. Ah, İblis Arifə. sefil. Rəna. Vasif. Eyvah! Cənazə üzərinə qapanıb ağlar. Arif şaşqın. Nasıl? Vasif mi? İblis acı qəhqəhə ilə. Öyle ya. Vasif. O Vasif ki seni eşki yıllarca esir etmişti. Sana kurban oluyor bak şimdi. Arif şaşırır. Vasifə yaxınlaşır. Dəlicəsinə tədqiq edər. Son dərəcə həyəcanlı. Kardeşim. Ah. Oh. Evet. Qucaqlayar. Vasif. Oyan. Ah. Visalın ne yaman oldu aman. Şu vidain daha müthiş. Vasif. Dur beraber gidelim.
Əlindəki silahı ilə intihar etmək istəyir. Rəna mane olur. Yox, Arif! Bir ixtiyar silah Arifin əlindən düşər. Vasifə bağıb qorxar, geri çəkilir. İblisi sərsəmcə baxışlarla süzüb durur. İblis məğrur qəhqəhə ilə. Bir zamanlar cəbarut aləmində hep uçar, hep öyünürdün də. Bu nə? Vurulub bir qıza pabus oldun, hırsız oldun, meyə mənus oldun, haqqı, vicdanı bıraktın, getdin. İxtiyarın getdiyi tərəfə işarətlə. O səfilin qızını məhv etdin, dökülən qanlara hep düşman ikən, oldun öz qardaşının qatilisən. Arif çılğın. Ah, bu sözlər beni hep qəhr ediyor. Bu sırada həzin və rəqsavər bir musiqi səsi eşidilir və günəş batmağa başlayır. İblis, Dinlə, bir bak, şu həzin səs nə diyor? ağaclar arasından bir tağım iskeletlər çıxar, kəfənquş olduqları halda düzülərək, qıvrılaraq rəqs eləyirlər. Arif pək az sürən rəqsi seyr eləyir. Qorxunc baxışlar, məcnunə və şaşqın qəhqəhələrlə ölülər arasında dolaşıb durur. Kənardan kəndinə doğru gəlib, geri çəkilən xavərin xəyalını görüncə, acı bir fəryad ilə. Arif, Eyvah! Ölülər rəqs ediyor, işte fəlakət. Vasif belə, xavər belə rəqs etməkdə heyrət. Hətta şu üfüqlərdə sönən qanlı günəş də hep rəqs edərək qeyb oluyor, seyr edin işte. musiqi susar, rəqs bitər, ölülər səhnəyi tərk edərlər. İblis şiddətli və istehsalı qəhqəhə ilə. Hep rəqs ediyor qanlı günəş, qanlı üfüqlər. Hep rəqs ediyor halə qəmər, pəmbə şəfəqlər. Rəqs etmədə hər şeyr-ü dəha, hüsn-ü lətafət. Rəqs etmədə yıldızlı fəza, ruh-i təbiyyət. Hər fəlsəfə, hər din-ü təriqət, bütün adət. Rəqs etmədə həp olsa xəyalət, olsa həqiqət. Həp rəqs ediyor hüznü sürür, eşq-i fəlakət. Həp rəqs ediyor xeyirləşər, elm-i cəhalət. Rəqs etmədə hətta o görünməz ulu məbud. Rəqs etmədə hətta o vücudu ədəmalud. İblis sözlərinə davam etdiyi sırada Arif əsəbi, xırçın hərəkətlərlə, donuq və məcnunə baxışlarla nəzər diqqəti cəlb edər. Rəna, artıq yetişir, söyləmə İblis. Ümmum, şoşqun İblisə. Rəna, artıq yetişir, söyləmə İblis. Ümmum, coşqun İblisə. Sənsin bu cinayətlərə bais. Birinci haydut. Sənindir, əvət, cümlə xəyanət. Ümmum, Lənət sana, lənət sana, lənət. ikinci haydut. Ah, şimdi cəza bulmalı iblis. Ümmum, Qəhr olmalı, məhv olmalı iblis. hər tərəfdən hücum etmək istəyirlər. Gah istehsalı və məğrur, gah çılğın və qorxunc qəhqəhələrlə. İblis! O böyük ad nə qədər cilab-ı heyrət. Hər ölkədə, hər dildə anılmaqda o şöhrət. Hər qülbədə, kaşanədə, viranədə iblis. Hər kəbədə, bütxanədə, meyxanədə iblis. Hər kəs bəni dinlər, fəqət eylər yenə nifrət. Hər kəs bana aciz qul ikən, bəslər ədavət. Lakin bəni təhqir edən ey əlabu miskin, olduqca müsəllət sana, bil nəfs ləyimin, pəncəmdə dəmadəm əzilib qıvrılacaqsın, daim ayaq altında sönüb məhv olacaqsın. Bənsiz də, əmin ol, sizə rəhbərlik edən var, qan püskürən, atəş sovuran kinli krallar, şahlar, ulu xaqanlar, o çılğın dərəbəqlər, altın və qadın düşkünü divanə bəbəklər, bin hiylə quran, tilki siyasilər, o hər an məhzəb çıraqan, yol ayıran xadimi ədyan, onlarda bütün fitnə və şər, zülm-i xəyanət, onlar duruyorkən bəni təhqirə nə hacət? Evet, onlar sizi cignətməyə kafi, sizi qəhr etməyə, məhv etməyə kafi. Mən tərk edərim sizləri, əlan nəmə lazım, hiçdən gələrək hiçliyə olmaqdayım azim. İblis nədir? Cümlə xəyanətlərə bais. Ya hər kəsə xain olan insan nədir? İblis. Şiddətli və sürəkli qəhqəhələr içində yerin dibinə çəkilir.
Arif əlləri ilə saçlarını yaxalar və məcnunanə bir tevr ilə baxıb durur. Ətrafdakılar da eyni şaşqınlıqla davam edər.